soldurup bağını, töküp barını. Daha şuhtan salıp yarpaqlarını. Soldurup o çırağ yanağlarını, kış olup üstüme niye gelmesin? Sen aldı o hanım hatını mene, vermedin öz şahlık tahtını mene, kıymadın gül çiçek vaxtını mene, kış olup üstüme niye gelmesin? Məni həsrət qoyan ilk bəhərinə indi gəlib məni yada salıb mı? Gözümün alovu özgələrinə, saçının qrovu mənə qalıb mı? Qış olub üstümə niyə gəlmirsən? Gözəllik neynədin o bəxşişini? Gəlmirsən, gəlmirsən, bəs kimə bəxş etdin onu? Nə bildin taleyin göndərişini? Qaytara bilmərəm, nə bildim bunu? Nə bildim mən biraz ürəyi kövrək qadın baxışında mütiyəm, lala? Nə bildim bu həsrət məni əyəcək? Nə bildin sənin üçün keçilmiş yolam? Qış olub üstümə niyə gəlmirsən? Ağlayan hirsimi soyutmağa mı? İncik ürəyimi uyutmağa mı? Təkəbbürlü xanım, anazlı xanım, yox, yox, bu yalvarışı saxla sən Allah, bu yazıq baxışı saxla sən Allah, de bəsdir, bu fəndi, fitnəni saxla, gücün var, keçəni qaytar, soraqla, qış olub üstümə niyə gəlmirsən? Mən ki, unutmuşdum eşq əzabını, taleyin qarışı, niyə gəlmirsən? Məndə yandırdığın o çıraq sönür. Ay gözümün yaşı, niyə gəlmirsən? Təzədən dərdimi yola salıram. Təzədən dərdimi yola salıram. Bir də alışıram, bir də yanıram. Sonuncu tüstümə niyə gəlmirsən? Qış olub üstümə, niyə gəlmirsən? Niyə gəlmirsən?